Hazırlık talep olunur. Dediği ki Teymur sona kadar bu tempte dövüşü yekunlaştırabilecek. Serisi elbette ki rəqibə dövüşü devam etdirməyə de mani olur ve indi həkimler yeniden ona yardım edəcəklər. 1 dəqiqə 54 saniye qalıb qarşılaşmanın yekunlaşmasına. Teymuru azarkeşlerimiz dəstəkləyirlər ve mübarizə devam edir. Teymur Məmmədovun iki ardıcıl zərbəsi əl alınır. Rəqib də anlayır ki, vəziyyət heç də onun xeyrinə deyil, ona görə də bax belə həmlələr təşkil edir, hücuma atılır, amma zənnimcə artıq ikinci boksçumuz da finala adlayır. Hissənin sonlarına yaxın bir fövqəli təbii hadisə baş verməsə, Teymur Məmmədov da İslam həmləli oyunlarında final döyüşəcək. Suriye təmsilçisi isə təslim olmuş. Sona qədər mübarizə aparəsində onu da alqışlamaq lazımdır. Buna görə çox əzimkar bir boksçudur. Ama Teymur Məmmədov öz təcrübəsi hesabına deyərdim, rəqibdən daha yaxşı təsir bağışlayır. Baxmayaraq ki, Eldin Qusun Teymurdan bir yaş böyüdü. Ama beynəlxalq arenalardakı nəticələr nəzər salsaq, bax, belə bir vəziyyətin şahidi oluruq. Teymur Məmmədov cavab həmlələrində çox yaxşı təsir bağışlayır, rəqibini əla qarşılayır. Elə ilk raundda da həmin o cavab zərbəsi zamanı Suriye idmançısı Nagdona göndərmişdi Teymur Məmmədov və artıq əli, belə vəziyyətlər tez-tez olur. Hər iki idmançı taqətdən düşüb və Teymur Məmmədov da Suriye təmsilçisinə ayağı qalxmağa yardım etdi. Hər şey yaxşıdır, bircə Suriye təmsilçisinin qaşından başqa. Ama son artıq saniyələr qalır, bu döyüş sona qədər davam etdirildi.